su altında qalmış şəhid qəbirləri iddia olunan biz ərazidəyik hal-hazırda. Həmin qəbirləri çəkilir bu. Şəhidlərimizin qəbridir. Hamısının üstü daşla bağlanır və güllər də hal-hazırda qəbirlərin üstündədir. Çox maraqlıdır. Yağış yağarkən hansı şəhid qəbri su altında qalır. Bütün şəhid qəbirləri göründüyü kimi çox normal ətrafları hörülmüş və sinə daşları hamısı qaydasında. Bu elə bir yerdir ki, yəni ki, burada suyun dayanması, hansısa qəbrin su altında qalması və biz bir-bir bunları hamısını hansı qəbir? Belə ilə bu qəbir də üstü dağılıb, amma fakt görünür ki, kimsə əllə su töküb ora. Bunu üstü örtüləndən sonra orada su olmayacaq. Onun üstünə mərmər Allah bütün şəhidlərimizə rəhmət eləsin və təkdik hər birini göründüyü kimi sinə daşları da və hətta üstünə qoyulan güllər də belə necə qoyulubsa ocaq qaydasındadır və yerindədir. Göründüyü kimi bu üzə aşağı olan bir yerdir. Hansı ki burada suyun dayanması mümkünsüz olan bir yerdir. Və bütün qəbirlər hamısı çox normal hər şey qaydasında. Burada çox bir maraqlı qəbirlə rastlaşdıq. Bu qəbir ki var, bu qəbirin ətrafını göründüyü kimi lomla və hətta şəkil olan hissəsində sındırıblar və göründüyü kimi divarda qoyulub. Hal-hazırda bunun
Amma qəbirin üstü çox quru və güllər də olduğu kimi yerindədir. Tam olaraq hər şey qaydasındadır. Daşın böyük hissələrini alınan və yaxud da hansısa bir alətlə sındırılığı görünür. Eyni zamanda da bu divara vurulan sökənilən dəmir də həmin qəbirə aid olduğunu buradakı olan vətəndaşlar deyirlər. Boş qəbir, hörülmüş boş qəbir hal-hazırda içərisi də tam hörülüb, tam qub-quru. Onlar hazır qəbirlər artıq onların üstü daşla, piltələrlə örtülür. Onlar da hal-hazırda 3-4 qəbir olaraq hörülüb və üstləri də tam bağlıdır, içərisi də qub-quru. 1 qram da olsun su yoxdur. 1 santim qoyublar. 4 dənə daşdır. Yəni bu dərəcədir. Orada da qurudur. Yoxsa maraqlı bir şey.